Stresin səbəbləri çoxdur və stres demək olar ki, yəni çox faktorludur. Daha çox stresin səbəbləri insanın yəni ilk qarşılaşdığı və ona qeyri-adi təsir edən amillər sırasındadır. Məsələn, birinci yerə qoyulur nə? İnsanın yeni ailə həyatına başlanılması, yeni mənzilə köçmə, yeni işə başlama, yeni insanlarla tanışlıq, köhnə münasibətlərdə yaranmış problem, insanın yeni mühitə uyğunluğu, uzaq səfərə çıxma, keçmiş konfliktdə olan insanlarla yeni görüşün baş tutması. Bax, bu qəbildə müxtəlif stres əlamətləri, stres səbəblərini saymaq olar ki, bax, bu amillər insanı stresə gətirib çıxarda bilir. Bildiyiniz kimi bu amillər elə bir amillərdir ki, insanı yəni həmin hadisə baş verməmişə qədər də stresinə səbəb olur. Yəni insan biləndə ki, tutalım ki, bir ay sonra yeni bir mənzilə köçəcək və bir ay sonra elə bir insanla qarşılaşacaq ki, onun keçmiş həyatında müəyyən izlər buraxıbdır. İnsan o məqama qədər artıq 2 həftə öncə, 1 həftə öncə stresə düşür və həmin hadisəni yaşayır, yenə də o stres içərisində və həmin hadisədən sonra da yenə də stres içərisində olur. Yəni bu sanki o stresin quruluşudur. Və hardasa bu toplam götürsək, o 2 həftə, 3 həftə, 4 həftəyə qədər o stres situasiyasını yaşaya bilər ki, bax bayaq qeyd elədiyim faktorlar da məhz bu stresin səbəblərinə aiddir. Stresin səbəbləri çox faktorludur. Daha çox stresin səbəbləri insanın ailəsinə dayalı faktorlardır, mühitə dayalı faktorlardır, cəmiyyətə dayalı faktorlardır və eyni zamanda münasibət, yəni ünsiyyətlə bağlı olan faktorlardır. Yəni bunlar 3-4 şaxəyə ayrılır ki, yəni insanlar hər biri bu sahədə yəni yaranan problemləri yaşaya bilər və bunların hər biri insanın psixoloji stresinə səbəb ola bilər.